Əziz dostlar, kanalımıza abunə olmağı unutmayın. Bir-birindən maraqlı videoları kanalımızda izləyə bilərsiniz. Şuşa Azərbaycan Respublikasının Dağlıq Qarabağ bölgəsində şəhərdir. Şəhərin təməli 1752-ci ildə Qarabağ hökmdarı Pənahəli xan tərəfindən qoyulub və ilk çağlarda şəhəri Şuşa adı ilə yanaşı xanın şərəfinə Pənahabad adlandırırdılar. Şuşada 17 məhəllə vardı. 18-ci əsrdə Şuşa şəhəri Azərbaycanın ən mühüm şəhərlərindən birinə çevrilmişdi. 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində Şuşa Qafqazın musiqi mərkəzinə çevrilmişdi. Şuşanı kiçik Paris, Qafqazın sənət məbədi, Azərbaycan musiqisinin beşiyi və Zaqafqaziyanın konservatoriyası adlandırırdılar. 20-ci əsrin əvvəllərinə dək Azərbaycanda, o cümlədən Şuşada musiqi sənəti ilk növbədə xanəndə və sazəndələr ustad şəhid zəmnində inkişaf edildisə, artıq 20-ci əsrdən başlayaraq peşəkar musiqi təhsili daha geniş sahələri əhatə edərək sistemləşdirilməyə və kütləviləşməyə doğru istiqamət götürmüşdü. O dövrdə Azərbaycanda bəstəkar Üzeyir Hacıbəyovun böyük əməyi sayəsində peşəkar musiqi təhsilinin bünövrəsi qoyulmuşdur. Şəhərin ərazisi dağlıqdır. Ən yüksək zirvəsi Böyük Kirs dağıdır. 2725 metr. Keçəl dağ aşırımı da rayon ərazisindədir. Rayonda əsasən yura və təbaşır çöküntüləri yayılmışdır. Müxtəlif növ tikinti materialları yataqları və mineral su bulaqları var. Turş su, şirlan. Şəhərin kənarında dərin daşaltı dərəsinin yaxınlığında yerləşən Cıdır düzü xüsusilə məşhurdur. Cıdır düzündən bir qədər aralda 40 pilləkən deyilən dilk pilləli yol daşaltı çayına aparır. 1992-ci ildə Şuşa şəhərindən cənubda dəniz səviyyəsindən 1365 metr hündürlükdə yerləşən, uzunluğu 114 metr əhəng daşları Triton əsrinə aid olan xan mağarası ermənilər tərəfindən dağıdılıb. Şəhərdə Şuşa vələsi və Qafqaz qaş şəhləbi və ya xarı bülbülə rast gəlmək olar. Şuşanın rəmzi sayılan xarı bülbül gülü ilə bağlı çoxlu əfsanələr, rəvayətlər var. Deyilənə görə Fətəli Şah Qacar Şuşa üçün qəribsəyən arvadı, Qarabağ xanı İbrahim Xəlil xanın qızı, Ağabəyim ağa üçün bir bağ saldırır. Bu bağda, Qarabağda, Şuşada bitən bütün ağaçları, gülləri əkirlər. Hamısı bitir, bircə xarı bülbüldən başqa. Xarı bülbül haqqında başqa rəvayətlər də var. Ərazisinin əksər hissəsi qışıq quraq keçən mülayim isti və soyuq iqlim tiplərinə aiddir. Orta temperatur yanvarda mənfi 4 dərəcə selsidən mənfi 1 dərəcə selsiyə qədər, iyulda isə nisbətən 16-19 selsi illik yağıntının miqdarı 700-800 mm olur. Turş su yaylaqları, Şəkilli bulağı, İsa bulağı, Şəmilin bulağı, Cıdır düzü yerli cəmatın və oraya təşrif buyuran qonaqların ən sevimli yeri idi. Turş su istirahət və müalicə zonası kimi tanınırdı. Şuşadan 40 kilometr aralda Laçın yolunun üstündə yerləşir. Sol tərəfdən isə daşaltı çayı axır. Turş su şəfalı və müalicəvi vannaları ilə məşhur idi. Şuşanın gəzməli, görməli yerlərindən biri də yuxarı daşaltı idi. Xalq arasında bu istirahət yerinə Şəmilin bağı da deyirdilər. Bu yerin özünə məxsus xüsusiyyəti ondan ibarətdir ki, istirahət köşəsi daşaltı çayının üstündə, ağzı yastı kaha yerləşən Üçmıx dağının düz altında, çeşmə ətrafında yerləşir. Şuşaya təşrif buyuran turistlərin ən sevimli yerlərindən biri də əvəzsiz və əsrarəngiz təbiətə malik Cıdır düzü idi. Cıdır düzünün qərb tərəfi bir-birinin arxasında yerləşən üç hündürlükdən ibarətdir. Bu təpələrə Üçmıx adı verilib. Cıdır düzündə hər il may ayında xarı bülbül mahnı festivalları keçirilirdi. 1905, 1920, 1992-ci illərdə Şuşa 3 dəfə tamamilə yandırılmışdı. Feodal ara müharibələri dövründə Şuşa bir neçə dəfə möhkəmlik sınağından uğurla çıxaraq qalib gəlib. Bu qalaya hücum edən Məhəmməd Həsən xan Qacar, Fətəli xan Əfşar, Ağa Məhəmməd Şah Qacar onu ala bilməmişdirər. Qarabağ hökmdarı Pənahəli xan
ərazini düşmənlərdən qorumaq məqsədi ilə xanlığın ən strateji mövqeylərində müdafiə qurğularının tikintisinə başlamışdır. 1748-ci ildə Bayat qalası, 1752-ci ildə Şahbulaq qalası inşa edilmişdir. Lakin Pənahəli xan müharibələr dövründə əhalinin sığınması üçün daha etibarlı, üç tərəfli keçilməz sıldırım qayalarla əhatə olunmuş əlçatmaz dağ yaylasında yeni bir qala ucaltmağı qərarı aldı. Yeni qala ilk illərdə öz banisinin adı ilə Pənahabad, sonralar isə Şuşa adlandırılmağa başladı. Şuşa qalasının təməli Pənahəli xan tərəfindən qoyulmuşdur. 1747-ci ildə İran hökmdarı Nadir Şah Əfşarın ölümündən sonra Pənahəli xan özünü bu torpaqların xanı elan edir və xanlıq ərazisini düşmən hücumlarından qorumaq məqsədi ilə mükəmməl qala tikdirməyi qərara alır. 19-cu əsrdə Şuşa ölçüsü və sərvətinə görə Bakı və İrəvandan öndə gedən Qafqazın ən iri şəhərlərindən biri idi. Çoxlu karvan yollarının kəsişdiyi bu yerdə 10 karvansara var idi. Şuşa öz ipəyi, döşənmiş küçələri, iri daş evləri, parlaq naxışlı xalları və cins atları ilə tanınırdı. Çar hökumətinin himayədarlığı ilə Şuşada ermənilər azərbaycanlıları sıxışdırmağa başladılar. 1905-ci ilin İyun ayının 13-də Qarabağda Gəncə quberniyasının Karyagin qəzasında erməni-müsəlman toqquşmaları başladı. 1905-1906-cı illərdə Cənubi Qafqazda ən güclü ermənilərin yerli türk-müsəlman əhalisinə qarşı təcavüzü Daşnaq Sütun Partiyasının Tiflis və Bakı şəhərlərindən sonra güclü təşkilatı olan Şuşa şəhərində olmuşdur. Ermənilər öz qarşılarına qoyduqları məqsədə çatmaq üçün durmadan səngərlər tikir, silahlanır, vilayətlərdən, şəhər və kəndlərdən Şuşaya canlı qüvvə gətirirdilər. 1918-20-ci illərdə də ermənilər Şuşa üzərinə dəfələrlə hücum edib onu yandırsalar da, Şuşallar qəhrəmanlıqla müdafiə olunaraq böyük itkilər hesabına şəhəri ermənilərə təhvil vermədilər. Şəhərin müdafiəsində Şuşanın axundu Hacı Molla Şükür Məhərrəmzadənin böyük xidmətləri olmuşdur. 1918-ci il sentyabrın 26-sında Nuru Paşanın komandanlığı altında Qafqaz İslam ordusunun hissələri Şuşa şəhərinə daxil olub. Əhali xilaskar ordunu böyük təntənə ilə qarşılayıb. Şuşa şəhərinə vurulmuş ən böyük zərbələrdən biri onun qısa müddətə olsa da rayon mərkəzi statusundan məhrum edilməsi oldu. 1963-cü il yanvarın 4-də Şuşa rayonu ləğv edilərək Xankəndi rayonunun tərkibinə qatıldı. Yalnız Nikita Xruşovun hakimiyyətdən uzaqlaşdırılmasından sonra 1965-ci il yanvarın 6-sında Şuşanın rayon statusu yenidən bərpa edildi. 1977-ci ildə Azərbaycan hökuməti iki tarixi qərar qəbul etmişdi. Həmin qərarların yerinə yetirilməsi Şuşanın sosial və mədəni inkişafında böyük əhəmiyyət kəsb etmişdir. Şəhərdə yeni sənət ocaqları yaradılmış, bərpa tikinti və yaşıllaşdırma işlərində yüksək nailiyyətlər qazanılmışdır. Tarixi memarlıq və şəhərsalma abidəsinin yüksək bədii əhəmiyyəti nəzərə alınaraq 1977-ci ildə Şuşa tarixi memarlıq qoruğuna çevrilmişdi. 1992-ci il mayın 8-də yüzlərlə erməni əskəri tanklarla və vertolyotlarla Şuşa istehkamına hücum etdi. Şəhərin küçələrində şiddətli döyüşlər baş verdi və hər iki tərəfdə yüzlərlə adam öldü. Sadəcə üstün olmalarına və daha yaxşı silahlanmalarına baxmayaraq ermənilər ancaq 9 mayda şəhəri tutmağa və azərbaycanlıları geri çəkilməyə məcbur etməyə nail oldular. Şuşa şəhəri 1992-ci il may ayının 8-də erməni birləşmələri tərəfindən işğal edilmişdir. Şuşanın işğalı nəticəsində şəhərdə 195 nəfər Azərbaycan vətəndaşı xüsusi amansızlıqla qətlə yetirilmiş, 165 nəfər yaralanmış, onlardan 150 nəfər əlili olmuş, 552 körpə valideynlərini itirmiş, 20 mindən artıq əhali isə doğma yuvasını tərk edərək məcburi köçkün vəziyyətinə düşmüşdür. Əsir və girov götürülmüş 58 Azərbaycanlının taleyi barədə bu günə qədər məlumat yoxdur. Şuşanın işğalı nəticəsində Azərbaycanlıların tarixi izlərini silmək məqsədi ilə
Vandallar 600-ə yaxın tarixi memarlıq abidəsini, o cümlədən Pənahəli xanın sarayını, yuxarı Gövhər ağa məhcidini, aşağı Gövhər ağa məhcidi, Xuşudbanın atavanın evini, Molla Pənah Vaqifin məqbərəsini yerlə yiksan etmiş, 7 məktəbə qədər uşaq müəssisəsini, 22 ümum təhsil məktəbi, Mədəni Maarif kənd təsərrüfatı texnikumlarını, orta ixtisas musiqi məktəbini, 8 mədəniyyət evinin, 22 klubu, 31 kitabxananı, 2 kinoteatrı, 8 muzeyi, o cümlədən Şuşa Tarix Muzeyi Azərbaycan Xalq Muzeyinin filialı və Xalq Tətbiqi Sənət Muzeyi, Qarabağ Dövlət Tarix Muzeyi, turist bazasını, Qarabağda yeganə şərq musiqi alətləri fabriki dağıtmış, buradakı nadir sənət incilərini talamış və məhv etmişlər. Şəhərin tarixi muzeylərinin 5000-ə dək əşyası, Azərbaycan Xalçası və Xalq Tətbiqi Sənəti Dövlət Muzeyi Şuşa filialı, Dövlət Qarabağ Tarixi Muzeyinin minədək əşyası, peşəkar Azərbaycan musiqisinin banisi bəstəkar Üzeyir Hacıbəyovun 300-dən çox əşyası, müğənni Bülbülün 400-dən çox əşyası, musiqiçi və rəssam Mir Möhsün Nəvvabın 100-dən çox əşyası və xatirə muzeylərinin fondları qarət edilmişdir. Şəhərin tanınmış insanları Pənahəli xan, Qarabağ xanlığının xanı, Qasım bəy Zakir, Azərbaycan şairi, Xurşudbanu Natəvan, Azərbaycan şairəsi, Mir Möhsün Nəvvab, Azərbaycan şairi, rəssam, xəttat və musiqişünas, Bülbül, Azərbaycan muğam xanəndəsi, Nəcəf bəy Vəzirov, Azərbaycan yazıçı və dramaturgu, Firidun bəy Köçərli, Azərbaycan maarifçisi, Süleyman Sani Axındov, Azərbaycan dramaturgu. Əziz dostlar, kanalımıza abunə olmağı unutmayın. Bir-birindən maraqlı videoları kanalımızda izləyə bilərsiniz.